Eyvaz Yahya oğlu Şirvan sakini. Problemimiz nədən ibarətdir? Bax bizim kanala müraciət edən. Mənim problemim bu günləri problemlər dağdan böyük problemdir. Bu günləri mən bu Azərbaycanda bu dövlət banklarına götürdüyüm kreditin problemidir. Verdiyi 500 manat mənə Azərbaycanın öz milli valyutası manatdır. Aformat edib dollarla. Mən dollar görməmişəm. Mən 100 manat maaş alıram, 6 nəfər ailə üçün saxlayıram. Mənə verdiyi 500 manat gəlib indi nə istəyir məndən, mən başım çıxmır. Mən 1 dəqiqə. Siz banka müqavilə bağlayarkən sizə dedilərmi ki, dollarla? Xeyr, deyilməyib. Deyilməyib. Aha. Bu proses necə oldu? Pulu götürdünüz, götürəndən sonra nə başlayırdı? Pul götürdüm. Ay bayda vaxtından qabaq ödəyirəm. Yəni mənə ödəməyirəm ayın 20-si, ödəyirəm ayın 1-i, 2-si. Cəmat 5000 manata ödəyir. 50 manat. Mən 500 manatın adını eşitdirmə qura tez qurtardım ki, götürdüm hər ay 50 manat, 60 manat, 50 manat. Aşağı ödədiyim 40 manat olub. Və ödədiyimi qoyduğu vaxtanda ödəyib qurtarmışam. 6 ay artırıb onu da ödəmişəm. İndi artıq bu 2015-ci ildən mən təmiz xəstəlik tapmışam burada. Əsəb keçirdirəm, deyəmirəm. Gündə bir məktub gəlir. Dövlətin lazımı qurumlarına müraciət edirəm. İki gündən bir məhkəmə, balalarım qorxuya düşür. Balalarım bir dəqiqə evdə yoxdur heç birə. Məhkəmə çəkişməzsən. Məhkəmə məni bağladı. 8 aydan sonra yenə çağırır. Gəl, gəlirəm. Eşidirəm, Ziyam əlləm. Nədir dedim, şu gündən bir mənim övümə bir məktub, maddələ nə qoq oturursan mənə, nədir, nə istəyirsiniz? Döyün, deyorum, nə istəyirsiniz? Mənim artıq heç kəsə verəcək pulum yoxdur. Mən ödənişimi ödəmişəm. İl yarım götürdüyüm, bunu mən bank opbankının bu Atatürk prospektində gəncədə yaşam, bank müdürün özünə demişəm ki, qardaş, mən səndən götürdüyüm 500 manat, 500 min, 500 manatı mən vaxtından ödəyib qurtarmışam. Ödəmişəm, qutarmışam, demişəm sən mənə borcdursan, demişəm mevə yoxdur. Cəhə bank mənə borcdudur, məndən faiz tuta bilmir. Bəs nə deyil indi sizə? Bax, o sualları verdiksə sənə deyirlər. O sual verdim, mən sual verdim, onlar deyir, mən deyirəm. Deyirəm, aşkı ödəmişəm 500 manat. Götürdüyüm məbləği 500 manatı ödəmişəm. 6 ay artımdan o da ödəmişəm, məndən məktəbə zəng gəlib. Gedmişəm, müdiriyyət çağırır məni. Eyvaz, bankdan sana zəng gəlib. Gəlləm, araş gətir. Araşı apardım, verdim. Dəm, qardaş, mən 100 manat məhəqqə alıram. Sizə mən araş verməkdən yorulmuşam. Nə istəyirsiniz? Dəmiyorum, nə istəyirsiniz mənə? Ödəməyəni get tutdu. Mən nəyə tutursan sən, mən nəyə incidirsən? 500 manatdan burada pul ki, mən bu ödəyib tutarmıyım. Mən bu yaşımda lazımdır, mən bu qədər prizvan əsab keçirdim. Əgər yemişəmsə, qatıb gizləmişəmsə, vermirəmsə, tutun məni, həbs elə. Bu gün nə var, mən bunu məhkəmə edəyim, tut həbsələdə şirin, nə istəyirsən mənə? Sən 200 manat verim, tutarsın, çağırırsan məni, deyirəm, de, sözü de. Niyə çağırırsan? Bak, gəlmişəm, saat 10 tamamda çağırır məhkəmə. Səhər 8-dən gəlirəm məhkəmənin ağzına. Yəni, qorxum yox, hurşum yox, ödəmişəm. Eşidirəm, Ziyam əllə. Çağır onu görək, o qurumu çağır görək, nə istəyir, deyəm mənlə bu. Ödəmişəm. 6 ay artırdım, araçlar verdim, indi nə istəyirsən mənlə? Mən 100 manatı qız çözürdüm, oğul evləndir, 6 nəfəri tan, suyu ödüm, işığı ödüm, bazuyu ödüm, oğul evləndirim, qız çözürdüm, çarayalım, produkt alım, nəlim 100 manatı? Sən mən Azərbaycanın azadlığı qurğunda döyüşən yolda vətəndaşam mən. İlk dəfə Azərbaycan Ağdamda döyüşlərdə iştirak eləyəm, 3 dənə yer aldı atmışam, sən mən verdin qiymət budur, sən verirsən bu qiymətimə, mən sənə haqqımı tələb eləmişəm. 3 dənə yaranlı Şahbulaqdan Qərbəndə qədər mən sürəyib gətirmişəm, erməniyə verməliyəm. Nətər olur erməni mən başı kəsəlmir, Azərbaycanın daxilində mən başımı kəsəlmir, nətər olur o? Kəsəm mən başımı. Mən bu yaşımda 8 yaşım içində mən bu qədər əsəb kəsəlməliyəm. Mən beş olar, mən Azərbaycan vətəndaşım. Mən Azərbaycandan, indi əzədə yazmışam ki, Azərbaycandan bəlkə imtina eləyib çıxın gedir. Bir şey soruşum sizə. Bax, bu boyunca yazmışsınız prezident aparatına, nə bilim, bankın müdürünə, nə cavab verirlər? Verilmir, cavab verilmir. Müraciət tutar. Bu günləri axırdır mənim ona müraciətimdir. Ya orada ağır hastalar baş verir, qardaşsa düz deyirəm, qorxusuz bir insana. Ya gülləyinə vuracam onları. Ya da gəncə hastalarından betər olacaq o. Sən qorxun yoxdur. Deməli, dövlətin rəhbəri sən prezavat eləmədi ona. Mən dedim ki, dövlətin rəhbəri var, gedim yazıq. Ha?
Dedim get Mehriban'a yazmışsan İlham'a yaz. Tuzlu. Ben de hürmetli prezidente yazmışam. Şimdi hürmetli prezidente sorun bu memurları, kuldurları, kulganları ya da bu kim dedi size? Bancı Bank of Bakır'ın müdürü Aslan. Bank of Bakır'ın bazının yanında. Bari bunu Ali Mahkeme'ye demişim. Başka dediler yoksa Ayon'da? Şırva şehrinde filalı var. Ali Mahkeme'ye de demişim. Adliye'ye de demişim. Hal Mahkeme'ye demişim. Ali Resen Mahkeme'ye demişim. Ben 500 mahtan sarı dövrat kurumları kalmıyor ben cazıra. Ne istiyorsunuz? Ben 100 mahtan ben 6 nefer aile saklıyorum. Gelip zibirliğden ben putulka yıkıram, demir yıkıram, getirip söyle yallah. Ben vidime bak, fasonuma bak. Siz muharebede dövüştüğünüze göre size işle vermirler. Hepsi vermirler. Ne de 50'imi vermir. Kantuz yazmışam. Vermir. Versin de. Ne esas getirdin? Ben gidip Ermeni'yle yüzden ben vuruşmuşamsa. Ben vesarlık istiyorum. Ben sen kimin ismini vermeliyim? Ben senden 50'li almalıyım. Ben kimin ismini verip göndermiştim muharebeye. Pul istiyorlar. Böyle. Ne kadar istiyorlar? 2000. 2500. 3000. Allah'ı olduğu 2000. Allah'ı tanımadı 5000. Bizim demeli torpağında rüşvetle de ha, Karus yadı da. Ve kim istiyor onu sizden? Kim istiyor? Ha. Lazım memurlar. Hala mı memurlar? Bakı'nın yoksa rayonun? Hala Bakı'dan tutmuş Şirvan'a kadar, hamısı buldu da. Ben geden de 5 bin aldım bu harbiye, ben 3 defa könüllü geden de 3 defa ben bu boda sorpa koydum, yazdım, geldim gördüm acından ölür. Balalarım evde acından ölür. Bu da ben bu harbiye gittiğim zaman. Şahit getir, yaralı getir, ne bileyim meyit getir. Yalış olar, hemen yiyip adam değil mi? Adım gazetede çıkıp, lazımı kurumlar tanıyır. Ben sen biz devletin Azerbaycan oğlu doğru, Azerbaycan evladı doğru biz. Tabi bu harbi olacak, termezse, acaba tutsun Allah, pehlivan şimdi kollarım, pehlivan şimdi bedenim. Şimdi dövüşebilmem, buyla dövüşürüm. Son olarak bizim kanal vasıtasıyla hangi organlara müracaat edemezsiniz? Bəli. Son olarak bizim kanal vasıtasıyla kime müracaat edemez? Bütün bizim Azerbaycan'da 9 milyon beni eşiden bütün cephe yoldaşlarıma, bütün lazımı kurumlara, ben zabıt yoldaşlarım var, ben Dağlıq Qarabağ döyüşçü yoldaşlarım var, ben aziz halkım var, 9 milyon halka müracaat budur ki, bu günleri baksınlar, destek olsunlar, beni bu oda insan, 500 maatı ödeyip kurtarmışam tabi. Bunlar menden 5000'e 100 maata hansı dövlətdə respublikada var? Mən onu bu günləri prezidentə yazmışam. Hansı dövlətdə respublikada 100 maata 1000 maat faiz var? Var elə bir şey. Mən neft alıveri eləmirəm, qaz alıveri eləmirəm. Sərvət alıveri eləmirəm. Mən 100 maat maaş alıram. Məktəbdən 16 ildir təhsildə işləyirəm. İl yarım daxili qoşunada canımı qoymuşam. İl yarım Ağdamda, Tərtərdə, Füzulidə Başlasanız Zivlən kəndirə qədər şahid gedib gətmişəm. Belə, belə verədik hürmət bir Azərbaycanın. Belə şey olar. Var belə bir şey. Türkiyə bir də şahid verir, 70 milyon insan qalxır ayağa. Azərbaycan gedə qədər şahid verir, biri qalxmır ayağa. Mən lazım idi gedib qulağımı qoydum. Verəklərim yoxdur mənə. Yağışın altında mən bu boğada özümdən böyle pekat tutuydum. İndi mədir, sən Azərbaycan, sən demişdim sən gedə ola güllat. Ve kime gülle hatta? Sen ha? Onu kim deyir? Lazımı kurumlar. Hamısı. Hala gelişti. Böyle. Bak bu özümüzden fantaziya çıkardı. Orada ben replika danışabilmeyim. Ben deyirəm sözler deyirəm. Ya da bir de Allah'tan başka hiç kimsenin korkum yoktu. O kişi beni aparıp gösterip Dağlıq Qarabağa. Atın beni Ağdamda Ermeni nesine çıkıp gelip. Ben onların ağzına çıkmışam. Vermemişim oğulları. Ben başımı çete bilmedi. Ermeni ben başıma hak koydu. Başıma da çete bilmedi. Ben getirdim onları. Apardım getirdim yaraları gösterdim. Araz Gulev özü görüm. Araz Gulev sizden dövüşür. Böyle.